dostlar, açıq dərsdə xoş gördük. 21-ci əsrdə insanlıq qarşısında duran vəzifələrdən danışarkən hər şeydən əvvəl təhsilin inkişaf istiqamətlərini müəyyənləşdirmək əsas məqsəd kimi qarşıya qoyulur. Bunu nəzərə alaraq, bugünkü açıq dərsdə də biz Azərbaycan təhsil sistemində təhsildə keyfiyyət, onun bugünkü vəziyyəti, mövcud nöqsanlar, səbəbləri və onların aradan qaldırılmasından danışacağıq. Qeyd edim ki, bu mövzunun müzakirəsi Prezident yanında qeyri-hökumət təşkilatlarına dəstək fondunun layihəsi çərçivəsində həyata keçirilir. Müzakirəmizə başlamazdan əvvəl istərdim ki, qonaqlarımızı təqdim edim. Əmin Ağa Sadıqov, Azərbaycan Milli Elmlər Akademiyasının Elm və Təhsil İdarəsinin rəisi, texniki elmləri doktoru, professor. Məhəmməd Əli Ramazanov, Bakı Dövlət Universitetinin professoru, fizika fakültəsinin dekanı. Sahib Fərzəliyev, Memarlıq və İnşaat Fedra müdürü, texniki elmlər üzrə fəlsəfə doktoru, dosent. Osman Gündüz, Azərbaycan İnternet Forumunun prezidenti, Bakı Dövlət Universitetinin müəllimi. Xoş gəlmişsiniz. Hər kəsi salamlayırıq. Çox maraqlı və çox aktual bir mövzunun müzakirəsini sizinlə birlikdə keçirəcəyik. Və mən istərdim ki, Əmin Ağa müəllimə ilk olaraq sizin fikirlərinizi eşidək. Ümumiyyətlə, təhsilin keyfiyyətindən danışarkən hər bir keyfiyyəti bir ölçmək üçün hansı meyarlar var? Ümumiyyətlə, hazırda Azərbaycan təhsilinin keyfiyyətini ölçmək üçün biz hansı meyarlardan istifadə edərək onu təyin edirik? Və eyni zamanda dünya təhsilinin keyfiyyətinin ölçüsünə nəzər saldıqda Azərbaycan təhsili bugün hansı yerdədir? Bax, bunu sizdən eşitmək istəyərdim. Bugün qlobalarındakı nəticələrinə əsasən biz hansısa bir keyfiyyət müəyyənləşdirə bilirik. Məhəmməd Əli müəllim, bəs biz ali məktəblərdə necə? Bu keyfiyyəti necə müəyyənləşdiririk? Yəni, universiteti bitirən tələbənin sonrakı göstəricilərin, biz onların əksəriyyətinə diplom verib yola salırıq. Sonrakı dövrlərdə onların əmək bazarındakı fəaliyyəti bu kimi və bununla bağlı. Bugünkü Azərbaycan təhsilinin ən böyük problemi xüsusən orta məktəblərdən gəlir və orta məktəblərdən ali məktəblərə gələn şagirdlər əsasən ali məktəbə tələbə qəbul komissiyasının qərarı ilə daxil olarkən təfəkkürə söykənən biliyə yox, yaddaşa söykənən biliyə söykənir. Bu nə deməkdir? Yəni, orta məktəbdə şagird ümumi təhsil məktəblərində təhsil alır, müəyyən bir baza biliyinə malik olur. Gəlir, ali məktəbə yaxınlaşma dövründə qeyri-rəsmi, legal, repetitorlar məktəblərində ali məktəblərə hazırlaşırlar və o məktəblər də birbaşa şagirdləri yaddaşa söykənən biliyə hazırlayırlar. Bizə gələn xam malın keyfiyyətinin müəyyənləşdirilməsi üçün orta məktəb, vali məktəb arasında uçurumu araşdırmaq üçün bəzi statistik tədqiqat işləri aparmışıq. Bu tədqiqatlar da ona söykənib ki, çox yüksək balla universitetə daxil olan tələbələr gəlirlər, yanvar, elə birinci semestrdə bunların böyük bir hissəsi, imtihanların bir xeyli hissəsinə qeyri-kafi qiymət alır. Yəni, ali məktəbdə tələbələr imtihanın suallarını yazılı şəkildə yazır. Müəllimlər onların düşüncələrinə qiymət verir, konkret əzbərlədiyi işə görə yox və nəticədə böyük bir uçurum yanar. Bu da təbii ki, ali məktəbə daxil olan yüksək ballı uşaqların psixoloji durumlarına mənfi təsir göstərir. Zəif psixoloji düşüncəsi olan uşaqlar həvəsdən düşür, bir qismi isə yavaş-yavaş bu sistemə qayıdır. Yəni, bunun birinci növbədə biz Azərbaycan təhsil sistemində problemləri aradan qaldırmaq istəyiriksə, biz əsasən, yaddaşa söykənən biliyə yox, təfəkkürə söykənən biliyə keçməliyik. Osman müəllim, Saad müəllim biraz əvvəl sadaladığı hansı ki, təhsilin keyfiyyətini yüksəldilməsi üçün əsas vacib istiqamətlər var. Bunlardan biri də mütləq paralel bu proses getməlidir. Çox sağ olun, Əmin Ağa müəllim. Bizim əsas məqsədimiz odur ki, elmdə əldə olunan nailiyyətlər texnologiyaya tətbiq olunsun, eyni zamanda elm və istehsalat. Yəni, hədəf budur. Bu hansı səviyyədədir? Yəni, mən elə gəlir ki, təhsilin keyfiyyətini ölçmək üçün ən birinci növbədə bəlkə də buna da diqqət yetirmək lazımdır. Sovetlər Birliyində elmin inkişaf strategiyasını Sovet hərbi sənaye kompleksi yerinə yetirirdi. O vaxtı poş qutuları deyilən təşkilatlar var idi. Onların hamısında tədbiqi elmi tədqiqat institutları idi. O institutların əsas vəzifələri açıq fundamental elmə söykənən, lakin konkret elmi tədbiqi nəticəsi olan işlərin Sovet hərbi sənaye kompleksində tədbiqi işləri, tədbiq olunması məsələləri idi. Bizdə bu sistem dağılıb. Elmi səviyyənin qorulması üçün və onun nəticələrinin müzakirəsi üçün ali məktəblər Azərbaycan Milli Elmlər Akademiyası ilə bu məsələləri ciddi şəkildə təhlil edir və elmi səviyyəni qoruyub saxlayır. Lakin elmi səviyyənin elmi texnoloji səviyyə keçid körpüsü yoxdur.
inkişaf eləmiş ölkələrdə bu körpülər çox dinamik, operativ şəkildə qarşısına qoyduğu bu məsələləri yerinə yetirir. Və ona görə də əslində necədir? Məsələn, ali məktəblərin kadrlarının, mütəxəssislərinin ən yaxşıları, belə də biz kadr istehsal edirik ali məktəb. Amma biz düşünməliyik, bizim istehsal elədiyimiz bu kadrlar haralara getməlidir və kimə lazımdır? Bəli. Əgər onun bazarı yoxdursa, bu kadrları istehsal eləməyin faydası yoxdur. Yəni bu qırılma olmamalıdır. Bunun üçün bizim istehsal elədiyimiz bu kadr potensialı Azərbaycanın həm də elm tutumlu sənaye sahələrinə yönəldilir. Yəni bəli, bu məhsul yalnız elm üçün olmamalıdır. Bu məhsul həm də elm sənaye yönümlü xarakterdə toplanmalıdır. Və ona görə də ali məktəblər özlərinin maddi texniki bazasını formalaşdırarkən birinci növbədə Azərbaycana lazım olan sənaye kompleksləri ki yoxdur. Həmin komplekslərinə uyğun dərsliklər, yeni fənlər, ixtisaslaşma fənləri təhsilin magistr pillələrində yaratmalıdır. Bakalavr ümumi təhsildir. Buyurun, Əmrağa bəli. Məhəmməd Əli müəllim dediklərindən əlbəttə ki, mən bir şey, bir məqamı vurğulamaq istəyirəm ki, Məhəmməd Əli müəllim, bir kafedra müdürü yazdığı bir dərsliyi varsa, o həmişə istəyəcək ki, davamlı olaraq bu dərslikdə tədris olunsun. Bugün universitetlərdə kifayət qədər bu hallarla biz rastlaşa bilərik ki, 5 il əvvəl yazılan bir kitab və bu gün də həmin o kafedra müdürünün adı üzərindədirsə və o davamlı olaraq o kitabdan keçirməlidir və 5 il sonra da yenə o kitabdan keçiriləcək. Yəni siz o dediyiniz alternativ nələrinsə hazırlanması, alternativ dərsliklərin hazırlanması və bununla bağlı belə bir məsələ var da, məsələn, mən İsveçrə Federal Texnologiya İnstitutunda 2 ay, 1 ay, 3 il işləmişəm. Bəli. 8 kateqoriya professor vardı. Heç bir professor daimi professor deyildi o dərəcədə. Yəni, müəyyən zamanlardan bir, həmin professorlar, həmin vakansiyerlərə yenidən seçilirlər. Əgər onun məqalələri, elmi işləri indekslənən jurnallarda çıxmayırsa, əgər onun hazırladığı magistrlər daha yüksək universitetlərdə pozisiya tutmayıblarsa, onun hazırladığı doktorantlar elmdə böyük nailiyyətlər əldə eləmiyibsə və onun işlərinə istinadları miqdarı sıfıra bərabərdirsə, o pozisiyanı növbətlə tuta bilməz. Bizdə bütün şeylərin kökü ondan ibarətdir ki, bir adam dosent diplomu aldı, o əbədi dosentdir. Demək, professordursa əbədi professor. Bəli. Bu bəli, yanlış bir yanaşmadır. Bəli. Hal-hazırda Əmrağa xanım, sizcə təhsil müəssisələri bizim istədiyimiz gəlmək olar ki, bu gün bizim verdiyimiz təhsil əmək bazarında tələb olunan ixtisas sahibinin bacarıqları ilə üst-üstə düşmür. Mən elmi sahələrə şamil eləyə bilərik bunu. Yox, yox, buna tam razı deyiləm. Fərdi sözünü işlətmək yaxşı olar. Yəni müəyyən təcrübə var. Yox. Mən sizə bir şey deyim. Reallıq necədir bugünkü təhsil sistemində? Bugün təhsilin bakalavr pilləsi üçün keçən il Təhsil Nazirliyi yeni standartları qəbul elədi və keçmişdə olan bir çox büsurları bakalavr üçün aradan qaldırıldı. Dünyanın heç yerində təhsilin magistr pilləsində ixtisaslaşmadan kənar heç bir fən tədris olunmur. Bəli. Yəni, bu da tədris olunarkən, ancaq ixtisaslaşma fənləri olur. Bəs bizdə necədir? Bizdə hələlik, bakalavrda olan bəzi fənləri bütün Azərbaycan ali məktəblərinə bu aiddir, birinə aiddir. Hamısında o təkrarçılıq var. Pedagogika. Bəli, bəli, var. Onlar hamısı var. Fəlsəfə. Fəlsəfə var. Şətə gələrsə. İndi, amma mən Təhsil Nazirimizin nümayəndələrinlə İtaliyada bərabər oldum 2 dəfə və o məsələ müzakirə olunarkən belə bir məlumat aldıq ki, 2016-cı ildə təhsilin magistratura pilləsində bu problemlər də aradan qaldırılacaq. Birisi nədir? Təhsildə digər texnologiyada, digər sahələrdə olduğu kimi çox böyük dinamik, sürətli dəyişiklik eləmək olmaz. Təhsil prosesi, elmlə məşğul olma prosesi tədrici prosesdir. Bunlara keçiddə son dərəcədə incə və çox dəqiq zərgər dəqiqliyin hesabatları aparılmalıdır. Doktorantura pilləsində bugünkü gün bizdə həm akademiya, həm təhsil müəssisələrində hazırlıq mexanizmi belədir ki, ümumi fənlərdən, ixtisasdan qəbul imtahanı verilir. Sonra cəmi 3 dənə ya 4 dənə fəndən, informatikadan, fəlsəfədən, dildən bir dənə də ixtisasların imtahanını verir və müdafiə edir. Dərbaşdan deyim ki, bu cür texnologiya heç bir inkişaf eləmiş ölkədə yoxdur. Bəs necədir? Onların hamısında qayda belədir. Sən əgər doktorantura bu ali məktəbə daxil olmuşsansa, ora imtahan verilmir. Akademik göstəricə görə qəbul eləyirlər adamları. Gördülər ki, götürəndən sonra
4 illik doktorantura dövründə 2 il müddətində o tələbənin çalışacağı istiqamətdə 8-9 fən dünyanın ən son nailiyyətləri də daxil olmaqla xüsusi hazırlıqlar keçirir və tələbə o fənləri mənimsəyir, doktorant. Doktorant artıq o imtihanları verərkən elmin o istiqamətdə bütün nailiyyətlərindən xəbər olur. Bir də var ki, bizdə isə necədir? Dissertasiya veririk, deyirik ki, ədəbiyyat icbalı apar. Tələbə başa düşdüyü səviyyədə gedir, analiz edir. 3 il ona vaxt gedir. Bəli, o da artıq bir şeydir. Yəni, burada da problemlər var. Biz sözsüz ki, bütün bunlar danışıqlarımız hər biri təhsilin keyfiyyətinin yüksəldilməsinə xidmət edən məsələlərdir. Amma mən istəyirəm ki, biz biraz əvvəl danışdıq, təhsilin keyfiyyətinin yüksəldilməsi istiqamətində atılası ən vacib addımlardan biri də Osman müəllim də bu sahənin mütəxəssisi və mən bilirəm ki, kifayət qədər bununla bağlı fikirləri var. Universitetlər bugün elektron kitabxanalarının yaradılması. Ən birinci başlanğıc budur, yaş məsələsi. Təhsil verənlərin yaş məsələsi. Yaş məsələsi haqqında mənim konkret rəqəmlər var əlimdə, çünki bu məsələ mənim ən ağırlı yerimdir. Bəli. Çünki biz istəsək də, istəməsək də, insanın ömrü yuxarıda məhduddur. Bəli. Və bir zaman gələcək ki, yeni nəsil köhnə nəsili əvəz eləməlidir. Fizika fakültəsində 90-a yaxın müəllim var. Bunun 10 nəfər yaşı 75-dən yuxarıdır. Təqribən bir 25 nəfərin yaşı 65-75 arasındadır. Belə deyək, ən cavan gənc müəllimlərimiz, bir 3 nəfər müəllimimiz var ki, yaşı 25-35 yaş arasındadır. İndi Məhəmməd Əli müəllim, bu gələcəyə bu bir proqnoz verəndə hansı bir vəziyyətlə qarşılaşacağıq? Elmə qadınların gəlməsi bugün oğlanların, kişilərin gəlməsini üstələyir. Bəli. Bu fakt. Xüsusən ən fəlakətli hal odur ki, məsələn, fizika fakültəsi kimi bir fakültədə bu statistika qızların aspiranturaya, doktoranturaya gəlməsi oğlanları üstələyir. Elə elm sahələri var ki, o elm sahələri kişilər üçündür. Yəni, onun tədqiqat sadı kişilər üçündür. Məsələn, tutaq ki, yüksək gərginliklərdən işləmək, mürəkkəb sistemlərdən. Bəli, Azərbaycanda magistraturada təhsil alan oğlanların sayı, bütün magistraturada təhsil alanların ümumi sayının cəmi 5%-dir. Onların orduya xidmətə gedirlər. Ordudan qayıdandan sonra biz onları tədrisə cəlb eləyə bilmirik. Onlar artıq kənarlarda iş yeri axtarırlar. Bəli. Bu möhlət məsələsi həll olunmalıdır. Bu, Azərbaycan üçün çox vacib məsələdir. Çox vacib məsələdir. Bəli. Amma niyə həll olunmur, o mənə çatmır. Məsələn, televiziya verilişlərində müxtəlif adamların bu sahədə naşı olan, təcrübəsi, biliyi olmayan adamların bu işi dolayı yolla əsaslandıraraq bunun hökmən orduya getməsinin vacibliyinə qeyd edirlər, o mənə çatmır. Orduya getməyi hamının Azərbaycanın bütün vətəndaşlarının, sağlam adamların borcudur. 35 yaşına qədər mən elə gəlir ki, amma bizim konstitusiyamızda da var. Azərbaycan vətəndaşları fasiləsi təhsil hüququna malikdir. Biz bunu təmin eləməliyik, xüsusən magistraturada. Bəli, biz universitetlərdə gedib magistrarla təmas olunur, görürük ki, siz qeyd elədiyiniz kimi əksəriyyət qızlardır. Və gələcəkdə də biz, Sahib müəllim, sizin o qaldırdığınız problem, bir çoxlarımız bəzən ona fikir vermirik. Amma bu problem bizi hardasa 30-40 ildən sonra bəlkə də seçsiz. Yəni, ona görə də təhsilin keyfiyyətinin yüksəldilməsində bütövlükdə böyük maliyyə vəsaiti deyək, böyük layihələr deyək, bütün bunların hamısını reallaşdırmaq o demək deyil ki, biz təhsilin keyfiyyətini yüksəldik. Elementar bir, xırda bir nüans bəzən bizim o gördüyümüz böyük işləri demək olar ki, faydasız eləmiş olar. Ümumiyyətlə, təhsilin keyfiyyəti vaxtı-vaxtında təhlil edilirmi bizdə? Yəni, bizim sistemdə. Eyni zamanda monitorinqlərin keçirilməsi hansı səviyyədədir? Universitet metod şuraları var və bunlar açıq dərslər keçirilir və o dərslərin bir neçə dənə kriteriyalara görə qiymətləndirilməsi prosesi gedir və bu proses ali məktəblərin içərisində təşkil olunubdur. Buna kənardan transfer olunması yanlışdır. Niyə görə? Fizikanın fizika fakültəsi üçün spesifik ixtisaslar var, sahələr var. Buna başqa bir yerdən bir adamın gəlib onun yanaşmasına dəyər verməsi yanlışdır. O, mümkün olan şey deyil. Sadəcə olaraq, əslinə baxsan, qanunvericilikdə, ali məktəblərin nizamının əməsində,
təhsilin aparılmasının qaydaları var. O qaydalara əməl olunarkən bu problemlər avtomatik aradan çıxır. Aha. Sami, buyurun. Bizim təhsil nazirliyi məsələlərdir. Biz 5 il, 10 il bundan əvvələ nəzər saldıqda görürük ki, ildən ilə bütün sahələrdə olduğu kimi təhsil sahəsində inkişaf müşahidə olunur. Və 5 il bundan sonra da biz inanırıq ki, bizim indi necə düşündüyümüz gələcək ki var, o gələcəklə qarşılaşacağıq. 10 il ondan sonra, 20 il, 30 il, 40 il və beləliklə o zaman biz ümid eləyirik ki, və inanırıq ki, Azərbaycan təhsili dünya təhsilinə inteqrasiya prosesində lazımi yerlərdə olacaq və buna hər kəs inanır. Mən sizin hər birinizə təşəkkür edirəm. Çox sağ olun, çox maraqlı, çox aktual mövzu ilə bağlı müzakirələri sizinlə birlikdə apardıq və sizin fikirlərinizi eşitdik. Əziz tamaşaçılar, növbəti açıq dərsdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.